Azərbaycan Partiyasının Mərkəzi Seski Qərargahının Neftçal rayon şöbəsinin İlhamla İrəli Təşkilat Qrupu təbliğat təşkilat kampaniyası çərçivəsində zirvə görüşü keçirib. Zirvə görüşündə millət vəkilləri Arif Rəhimzadə, Fəzail Ağamalı, Səs qəzetinin baş redaktoru Bəhruz Quliyev iştirak ediblər. Zirvə görüşünü açan Yeni Azərbaycan Partiyası Neftçal rayon təşkilatının sədri Anar Cəfərov rayon seçicilərinin prezidentliyə vahid namizədinin İlham Əliyev olduğunu qeyd edib. Bildirib ki, bugünə qədər rayonumuzun ərazisində kəndlərdə, qəsəbələrdə keçirilən təşkilat görüşlərində seçicilər İlham Əliyevə səs verəcəklərini bildirirlər. Millət vəkili Arif Rəhimzadə çıxışında bildirib ki, xalqın ölkə prezidentinə inamı və etimadı sevgisi böyüdür. O deyib ki, siz bu sevgini səsvermə prosesində fəal iştirakınızla, dəstəyinizlə bir daha dəstəkləyəcəksiniz. Azərbaycanı işıqlı gələcəyə doğru aparan cənab İlham Əliyevin gördüyü işlər həyata keçirdiyi uğurlu inkişaf proqramı danılmazdır. Millət vəkili Fəzail Ağamalı isə çıxış edərək Yeni Azərbaycan Partiyasının namizədi İlham Əliyevin fəaliyyətindən və ölkəmizin inkişafından ətraflı bəhs edib. Səs qəzetinin baş redaktoru Bəhruz Quliyev Neftçala sakinləri qarşısında çıxış edərək seçki günü seçiciləri hamılıqla məntəqələrə gələrək ölkəmizin inkişafının davam etməsi naminə İlham Əliyevə səs verməyə səsləyib. Bilirik ki, Yeni Azərbaycan Partiyasının namizədi cənab İlham Əliyevin fəaliyyəti Azərbaycan dövlətçiliyinin möhkəmləndirilməsində ölkədə aparılan quruculuq, abadlıq işləri özünü göstərir. Neftçalalı seçicilər xalqımızı uğurlu sabahlara aparan Ulu Öndər Heydər Əliyev siyasətinin davamlı olmasını istəyirlərsə, Yeni Azərbaycan Partiyasının namizədi cənab İlham Əliyevə səs verməlidirlər. İnanırıq ki, növbəti 7 ildə Azərbaycan cənab İlham Əliyevin rəhbərliyi ilə qələbələrini davam etdirəcək, qüdrətli dövlət olaraq yeni nailiyyətlərə imza atacaq. Zirvə görüşü respublikamızın tanınmış incəsənət adamlarının ifalarında səslənən musiqi nömrələri ilə davam edib. Cabir Məmmədov, İqbal Mikayədov, Səs TV, Neftçala.